elemişəm. Elemişəm, yaltım bunu. Elemişəm hər yerə. Hər yer elemişəm. Heç eybi yoxdur, müstəqim məlim. Heç eybi yoxdur. Ne olar, səhərləri gəlində qonaq, mən onda da gələcəm. Əlin qızma deyməsin ha. Əlin qızma deyməsin. Deyməsin əlin ma. Əlin ma deyməsin ha. Sizin başınızda oynaşdıracağım mən. Gedib oturmusam villalarda haram olsunsa. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, evləri təbii fəlakət nəticəsində uçub. Qış vaxtından etibarən çadırda yaşayır. Əlavə edir ki, hal-hazırda yaşayış vəziyyətləri çox acınacaqlıdır. Çadır qışda soyuq, yayda isti olduğundan övladlarının sağlam böyüməsi mümkün deyil. Biz Təkər rayon Hüseynin kəndində yaşayırıq. Fevral ayının 25-də təbii fəlakət nəticəsində evimiz uçub. Hal-hazırda bu çadırın içində qalırıq. Elə o vaxtdan da, o soyuqlu günlərdən də bu çadırın içində qalırıq. Burada da yaşamaq olmur. İndi havalar sinifdir, istidən yaşamaq olmur içində. İcra başçısının qəbulunda olmuşam. Deyir ki, heç bir köməkli olunmayacaq sizə. Nə kənd sovet çadırımız, nə icra başçısı. Heç biri bizim işinə maraqlanmır, bizim işimizə baxmır. Vətəndaş vəziyyətlə bağlı ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya teleqramla müraciət edib. Vətəndaşa cavab olaraq Tərtər rayon icra hakimiyyətinə evin tikilməsi üçün material göndərildiyi bildirilib. Lakin icra hakimiyyətindən onlara heç bir ləvazimat göndərilmədiyi qeyd edilib. Bizə baxmır. Qəbulunda oluruq, qəbuluna gedirik. Bizi belə qəbul eləmək istəmir. Deyir, özünüz bilərsiniz, bizdik deyil. Nə dövlət sizə kömək eləyəcək, nə biz sizə kömək eləyirik. İmkan vermir. Sovet sədrimiz də imkan vermir ki, kimsə bir köməkli eləyir. Deyir, hər bir yerə məlumat verir ki, özləri uçuruq. Qışın günü kim öz evini uçuruq, belə bu çadırın içində qalar. Cənab başçımız da ki, bizi vahşi gedirsən yanına, qapıdan qovur. İçəri qoymur girməyə, qəbul eləmək istəmir. Prezidentimiz bir belə Tərtər rayonunu icra başçısına tapşırıb. Amma heç kimə baxmır. Qəbul eləmir. İndi mənim məktub gəldi. Niyə baxmırsınız ki, mənim işimə... Mən sizə baxıram ki, ana, sizə baxıram. İndi siz, qoy mən sözümü deyim. Zəhmət olmasa mənim... Nədir? Telqramamın cavabı gəlib. Nə gəlib? Telqramamın cavabı gəlib ki... Telqramamın cavabı gəlib ki... Kim yazır? Bunu saxla bir dəqiqə. Mənim telqramamın cavabı... Mehriban xanımla... Bax, ana, mən işim görürüm. Mənim tədbirim var. Siz gələn əfə gələsiniz. Mehriban xanımla mən prezidentə məktub yazmışam, onun cavabı gəlibdir. Nə yazır? Ki, 25-də təbii fəlakətin ziyan dəymiş yerlərin materialları göndərib icra hakimliyinə. Mən də sizə gəlib verim. Mənim niyə işimə baxmırsınız? Sizə heç də göndərmişlər. Bunu yalan deyirlər. Onda... Yalan deyirlər. Gözlərin üstündə qədər yalan deyirlər. Bunu fevqalat edən yalan deyirlər. Zəngələr nömrəsi var. Bax, bura zəngələ ala. Ana, qulaq al. Yaz bunu göndər. Denən ki, gəl gör icra hakimiyyətinə hansına nə göndərmişsən. Mən Mehriban xanımın prezidentə məktub yazmışam. Onun sayəsində gəlibdim. Daha yazmı bu nömrəyə zəng elə. Deyirəm mən getdim icra hakimiyyətinə heç nə göndərmədim. İndi siz mənə bu məktubu göndərmisiniz ki, baxın buna. Belə bir məktub göndərmisiniz ki, təbii fəlakətin uçduğuna görə Bakı fövqəladə hazırlığı məktub göndərmişik. Bu həmin siyahıda baxdılar. Amma bütün yerlərdə də hər tərəfdə də yazmışsınız ki, özləri uçurub. Kim öz evini uçurub indiki gündə qalar deyirdə? Mən sizə bir şey deyim. Sizin cənab başçı, çox xahiş edirəm sizdən. Orada nə axta yazılıbsa, onlar da nə göndərəcəklərsə veriləcək. Amma bizə heç nə göndərmədilər. Daha sonra Tərtər rayon icra başçısı vətəndaşı ağır ifadələrlə təhqir edib. Bir dəqiqə, getməyin sözümü deyim də, cənab başçı. Məndən çox sizi qəbul edən yoxdur. Hansı işimə baxmısınız? Yox, getməyin sözümü deyim, getməyəcəm buradan. Qoy sözümü deyim, niyə gedirsiniz? Niyə qaçırsınız? Qaçar sözümü dedim də o. Dedim zəng elə ora, deyənə ki, malı göndərməsin. İmkan verin sözümü deyim, mənim torpağımla bağlı. Siz niyə... Sizin torpağınızla, mən orada heç eləmirəm, mənim üçün. Kim eləməlidir bəs? Kim baxmalıdır mənim işimə? Niyə qaçırsan? Niyə qaçırsan? Əlini çək. Əlini çək. Əlini çək. Bəs, nə dediniz, mənə qancıq dediniz? Mənə qancıq dediniz, eybi yoxdur. Nə olar müstəqim məlim, heç eybi yoxdur. Sizin o qancıq sözümüzü sizə sübut eləyəcəm, gəlin. Gəlin. Siz o lazım olan ömrü yaz. Eləmişəm, eləmişəm, yaltım bunu, eləmişəm hər yerə. Hər yer eləmişəm. Heç eybi yoxdur, müstəqim məlim, heç eybi yoxdur. Nə olar, səhərləri gəlində qonaq, mən onda da gələcəm. Əlin qızma deyməsin ha. Əlin qızma deyməsin. Deyməsin əlin ma. Əlin ma deyməsin ha. Sizin başınızda oynaşdıracağım mən. Gedib oturmusam villalarda haram olsunsa.
Şikayetçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevaya müraciət edir. O, bu məsələnin araşdırılmasını və evlərinin tikilməsində köməkliyi etmələrini xaiş edib. Çətindir valla, anam da onkoloji xəstədir. İki dənə körpü uşaqla yaşamaq çətindir burada. Mehriban xanımdan xaiş edirəm, cənab prezidentimizdən xaiş edirəm, Fövqəladə Hallar Nazirindən xaiş edirəm. Bizə yardım eləsinlər, bizə köməklik eləsinlər. Ümit yerimiz sizsiz, sizdən başqa ümit yerimiz yoxdur. Çox xaiş edirəm, bizə kömək edin.